Heç kəs deməsin ki, Deməsin ki, mən bir mən bir şey şey bacarmıram. bacarmıram. Necə Necə bacarmıram? bacarmıram? Yəni, Yəni bacarmasaydın heç bacarmasaydın hiç yaranmazdın yaranmazdın ki. ki. Hərənin bir missiyası var həyatda, onu Hərənin icra bir missiyası eləməlidir. var həyatda, onu icra eləməlidir. Dürüst əqidə. Dürüst əqidə, düzgün əqidə. Əqidənin möhkəm olması. Atam belə deyib, filan kəs də belə görmüşəm, belə yox. Doğru, dürüst əqidə, möhkəm əqidə. Bu səbəbdir ki, nə olsun? İnsan paklaşsın. Kur'an belə buyurur. İleyhi yəsədü İleyhi yəsədü kəlimu tayyib. kəlimu tayyib. O pak kəlimələr, pak kəlimələr. Yəni pak əqidə, belə izah edir bəzi müfəssirlər. Pak əqidə insanı ucaldır. İleyhi yəsədü kəlimu tayyib. Yəni o pak kəlimə, pak əqidə ucalır. Yəni nəticə itibarilə o əqidənin yəsi ucalır. Və əməlü salih yərfəhu. Amma pak əqidə salih əməl olmadan bir faydası yoxdur. Əqidən möhkəmdirsə, bir ortada nəsə nəticə olmalıdır. Nəticə də əqidən möhkəmdir, nəticə də indi kimsə nəsə əlindən gəlir, o faydanı verməlidir. Xeyirli olmalıdır, bərəkətli olmalıdır, bərəkətli insan. Heç kəs də deməsin ki, mən bir şey bacarmıram. Necə bacarmıram? Yəni, bacarmasaydın heç yaranmazdın ki. Hərənin bir missiyası var həyatda, onu icra eləməlidir. Allah bərəkətsiz insan yaratmayıb ki. İnsan sonra bərəkətsizləşir. Allah faydasız insan yaratmayıb ki. İnsan sonra ziyan verici olur. İnsan sonra değişilir. Əgər əqidəniz möhkəm olsa, yaxşı boynunuza düşən vəzifələri icra eləsəz, İndi ola bilər sənin bir vəzifən var, mənim bir vəzifəm var. Fərqli ola bilər bu. Bunlar bəllidir. Amma icra eləyə bilsək, Allah buyurur: "Vəlləzinə yəmkurunə səyyiat." Ondan sonra olan hiylələrin heç biri sənə ziyan verməz. Ləhum əzabun şədid. O hiylənin sahiblərini şiddətli əzab gözləyir və məkru ulaike huva yabur. O hiylə bir yerə gəlib çatmayacaq. Bir yerə qədər gedə bilər, bir yerdə yıxılacaq.